cümə günü insanların ən əfzəli Peyğəmbər sallallahu aleyhi və səlləmə çoxlu salavat gətirən. Bəli, bu gözəl bir əməldir. Bu onun ümmət üzərindən haqlarından biridir. Niyə də olmasın? Baxın, Allah Teala kitabında buyurur ki: "İnnallaha və mələikətəhu yusalluna alan-nəbi." Allah və mələkləri ona salavat gətirirlər. Ya eyyuhellezina amanu, ey iman gətirənlər, sallu alayhi və sallimu təslim. Ona salavat gətirin və onu salamlayın. Allah və mələkləri Muhammed sallallahu aleyhi və səlləmə salavat gətirirlər. Bəşəriyyətin ən xeyirli insanına sən niyə bunu eləməyəsən? Ona görə bu əməldən geri qalma. Xüsusən də cümə günü Peyğəmbər sallallahu aleyhi və səlləmə çoxlu salavat gətir. Çünki Allah Resulü buyurur ki, sallallahu aleyhi və səlləm: "Mən salli aleyhi salatan vahidə, sallallahu aleyhi biha əşra." Kim mənə bir salavat gətirərsə, Allah ona 10 salavat gətirər. Yəni Allah onu tərifləyər, onu zikr edərsən də Allahın zikr olunan, təriflənən qullarından olmaq istəyirsənsə, o zaman Peyğəmbər sallallahu aleyhi və səlləmə çoxlu salavat gətir.